Bu il ənənəvi Dünya Gözəli 2007 müsabiqəsi Çində keçirildi. Dünyanın 50 ölkəsindən olan gözəl, qiymətli qaşlarla bəzədilən tac və böyük məbləğdə olan qanrar üzərində mübarizəyə qatıldı. Həqiqətən mi, gözəlik müsabiqələrində yalnız gözəlik qalib gəlir? Əsas meyar nədir? Gözəlik, şəxsi keyfiyyətlər, yoxsa siyasət? Rəqabətə kim tab gətirə biləcək? Azərbaycanı təmsil edən İradə Balaxanova vətəninə hansı titulla qayıtdı? Bir ay ərzində Dünya Gözəli 2007 müsabiqəsini əvvəldən axıra kim izləmək ölkəmizin birinci kanalı İctimai Televiziyanın əməkdaşlarına bizə nəsib oldu. Şahid olduqlarımızın hamısını siz də bugün gelişimizdə izləyə biləcəksiniz. Və əminik ki, bununla da sizin gözəlik müsabiqələri haqqında olan düşüncələriniz tamamilə dəyişəcək. Hello, Azərbaycan! Я Вероника из Узбекистана. Hello, Azerbaijan. My name is Rochelle Kumar. I'm representing India. And hello. Gözəli 2007 müsabiqəsinin həm prezidentləri, Çinin Beijing Mayume International Culture Communication Ltd. Şirkətinin prezidenti xanım Mayume və Azərbaycan Moda Assosiasiyasının baş direktoru Zamir Hüseynov idi. Gözəlik müsabiqəsi turist şəhərlərinin təbliği və reklamı üçün ən gözəl vasitədir. Çünki gözəllik yarışması körpü kimidir. Sən körpünü bu başına, o başına xarici vətəndaşlar gətirirsən və onlar yerli mədəniyyətlə tanış olurlar. Buradakı insanların necə qonaqpərvər olduqlarını görürlər. Bu həm də mədəniyyətlər arası mübadilədir. Həmçinin də gözəllik müsabiqəsi olimpiya oyunları kimidir. Çünki gözəllik müsabiqəsində də olimpiya oyunlarındakı kimi dünyanın onlarla ölkəsi iştirak edir. Dünya Gözəli 2007 müsabiqəsinin həm prezidentləri xanım Yomi ilə Azərbaycan Mod Assosiasiyasının direktoru Zamir Hüseynovun tanışlığı sonradan əməkdaşlıqla nəticələndi. Belə qərara gəldik ki, Dünya Gözəlik Kongresi yaradaq ki, bu kongres həqiqətən bütün məsələləri birlikdə həll eləsin və kongresin öz 1-2 dənə dünya səviyyəsində müsabiqə olsun. Biz belə qərara gəldik ki, kongresdə yəni ki, hamımız eyni sesli olsun, amma rəhbərliyi seçilsin. Və mən Çinə gəlib gedirdim tez-tez. Bu vaxt bizdə direktorlar şurasında 12 ölkə idi. 12 ölkələr, yəni 12 ölkə bütün qitələrdən. Və bunlar ses verilir, yekdilliklə bizi seçiblər, 2 nəfər soprezident, 7 ilə. Və biz bu birinci ilimizdir, biz bu işi görürük. Qalibi birinci, çox minli dollar məbləğində priz gözləyir. Qanda iştirak edəcək, çoxlu məbləğdə pullar qazanacaq. Tanınmış olacaq, həm də dünya gözəli titulu alır və dünyanı da gezəcək indi. Gözəllik müsabiqələrinin məqsədi gözəl simaya, bədən quruluşuna və hətta gözəl şəxsi keyfiyyətlərə malik qızlar axtarıb tapmaq, onları dünya model biznesinə qatmaq və bununla da böyük müqavilələrə imza atıb pul qazanmaqdan ibarətdir. Çində keçirilən gözəllik müsabiqəsi mahiyyət etibarilə digər müsabiqələrdən bir qədər də fərqləndi. Qeyd edək ki, müsabiqənin təşkilatçıları arasında Azərbaycanın xoreoqraf kimi Yulyana Kamiratseva 1, 2, 3, 4, 5, və müsiflər heyəti kimi stilist Fatimə Əkbərova da var idi. Mən Azərbaycan Moda Assosiasiyasının nizamçısı olduğuma görə 2004-cü ildə Fransada keçirilən vizaj müsabiqəsində iştirak elədim. Orada 7-ci yeri tutdum. 26 ölkə iştirak eləyirdi. Orada diplom götürdükdən sonra İtaliyada noyabr ayında yenə də 74 ölkə iştirak eləyirdi. Birinci yüzlükdə 18-ci yeri götürdüm, diplom aldım. Bəli, beynəlxalq dərəcəli diplom verdiklərinə görə Azərbaycan Moda Assosiasiyasında baş vizajist vəzifəsinə seçildim və ona görə də bu il 2007-ci ildə Azərbaycan Moda Assosiasiyası ilə Çin Moda Assosiasiyasının birlikdə hazırladığı 2007 Dünya Gözəli müsabiqəsinin bəli, vizajist jürisi oldum. Qədər yer üzündə onlarla gözəllik müsabiqələri keçirilib və hər il dünyanın bütün ölkələrindən olan gözəl qızlar müsabiqələrdə iştirak etmək üçün dünya gözəli və başqa titullara layiq görülürlər. Mən həmişə belə bir sual düşündürüb ki, titul qazanmaqla qızlar nə əldə edirlər? Əslində, sən demək çox şey. Yüksək qanrarlı müqavilələr, reklam çarxları, televiziya, şovları, hətta böyük ekran və bütün bunlara nail olmaq üçün isə
Qalibin gözəlliyi ilə yanaşı mütləq ağılı və intellekti də olması əsas şərtdir. Elə gözəllik müsabiqələrinin əsas prinsipi də ağıllı və gözəlliyindən düzgün istifadə etməyi bacaran gözəl axtarmaqdır. Ağılsız gözəl heç müsabiqədə də bir işə yaramır. Привет, Азербайджан. Меня зовут Алина, я пришла. Hello, Azerbaijan. I'm from Philippines. Məyər təkcə gözəllik kifayətdir? Bu təkcə gözəllik müsabiqəsi deyil. Heç bir kino prodüserləri də özündən razı nəzakətsiz qızlarla işləmək istəmir. Gözəllik və şəxsi keyfiyyətlər müsabiqənin əsas şərtidir. Biz burada gözəl qızlar kəşf edirik. Bu 30 gün ərzində mən həqiqətən gözəl qızlar kəşf edə bildim. Gözəllik müsabiqəsində biz həm daxili aləmi, həm də zahiri gözəlliyi özündə birləşdirə bilən gözəl qızlar axtarırıq. Əlli ölkənin gözəlləri Çinin paytaxtı Pekində toplaşdı. Xarici ölkələrin Çindəki səfirləri ölkələrini təmsil edən gözəlləri dəstəkləmək üçün görüşə gəldilər. Azərbaycanın Çindəki səfiri Yaşar Əliyev də öz xanımı ilə tədbirə dəvət olunanlar sırasında idi. İctimai televiziyanın ilk addımlarını salamlayıram mən Çində. Güman eləyirəm ki, bu ilk addım olmayacaq və bizim əməkdaşlığımız ictimai televiziya ilə və iki tərəfli münasibətləri işıqlandıran qabaqçıl bir televiziya olacaq. Bir də sizə xoş gəldin deyirəm. Belə bir tədbirlər də, mədəni tədbirlər Azərbaycan-Çin dostluq münasibətlərini möhkəmləndirən bir tədbirlərdir. Bunların hamısını alqışlamaq olar. Və mən çox şadam ki, bu tədbirlərin təşkilatçıları arasında da azərbaycanlılar var. Azərbaycanı bu üsulların tətbiq eləmək imkanından biz tam istifadə eləməliyik. Bugün Azərbaycan-Çin münasibətləri çox ciddi inkişaf eləyir, hər tərəfli inkişaf eləyir. Böyük tarixə, mədəniyyətə malik Çin mühafizəkarlıqdan bir qədər uzaqlaşaraq artıq qapılarını dünyaya açan şərq ölkələrindən biridir. Kəskin təzadlar ölkəsi olaraq Çin müasirlik və ekzotikanın sintezidir. Kənar mədəniyyətləri, tendensiyaları qəbul etmədən inkişaf edən ölkə öz mədəniyyətini, tarixini, adət-ənənələrini tanıtmaq üçün qapısını xaricilərin üzünə açıb. Olimpiya oyunları, gözəllik müsabiqələri keçirməklə dünyanın diqqətini özünə çəkir. 36 əyalətdən ibarət Çinin 260-dan çox turist şəhəri var və müsabiqənin şərtlərinə görə dünya gözəlləri Çinin 8 əyalətində oldular. Əyalətlərin turist mərkəzlərini gəzdilər. Bonjour Azerbaijan, c'est ça? Azerbaijan. Je suis Miss Cameroun, je suis très heureuse de vous faire un coucou. Bisous à vous. Hello beautiful people of Azerbaijan. I'm Sandra and I represent Norway. Müsabiqə iştirakçıları hər bir əyalətdə təşkilatçılar və yerli hökumət nümayəndələri tərəfindən təşkil olunan şovlarda iştirak etdilər və ən yaxşı geyiş, ən yaxşı milli geyim, ən yaxşı çimərlik kostyumu kimi nominasiyaları qazanmaq uğrunda mübarizəyə qatıldılar. Mübarizəyə Pəncənhua şəhərində start verildi. Pəncənhua sakinləri tərəfindən maraqla qarşılanmaqımız, insanların qonaqpərvərliyi və təşkil olunan mükəmməl şov heç kimin xatirindən silinməyəcək. Artıq Dünya Gözəllik 2007 müsabiqəsinə start verildi. Bugün bu yarışmada ən yaxşı yerişə malik qız seçiləcək və qeyd eləmək istəyirəm ki, yarışma indi Çinin SSTV kanalı ilə canlı yayımlanır.
50 min nəfərlik stadionda qızların mükəmməl çıxışı və şou isə şəhər sakinlərinə böyük zövq verdi.
Beləliklə, Dünya Gözəlliyi 2007 müsabiqəsinin ən yaxşı yerişə malik modeli Litvalı gözəl seçildi. Şoudan sonra Pencenhua ətrafı gəzintiyə çıxdı. Pencenhua, Sichuan əyalətinin böyük şəhərlərindən biridir. İqtisadi şəhər olsa da, kənd təsərrüfatı da inkişaf etdirilib. Şəhər ətrafında və üzüm bağları bu şəhərin fəxri hesab olunur. Gözəllik müsabiqəsi 2007-nin iştirakçılarını qarşılamaq üçün təkcə şəhər sakinləri deyil, həm də şəhər meriyası, bələdiyyəsi də gəlib. İndi şəhər meri çıxış edir. Merin çıxışından sonra isə burada böyük bir mərasim düzənlənəcək, abidənin açılışı olacaq. Xalqı mimarlığını, adət-ənələrini, o cümlədən qonaq qarşılamaq, süfrə açmaq kimi adətlərini indiyə qədər qoruyub saxlayıb. Pencenhua şəhər ətrafı hündür bir yerdə yerləşən Hudmani ekzotik bir restoranda çinlilər bizi bütün adət-ənələrinə uyğun qarşıladılar. Maraqlısı budur ki, çinlilər hörmət etdikləri qonaqları musiqi ilə qarşılayırlar və süfrəyə ən azı 12 cür təam düzürlər. My name is Наталья Муньоз, and I'm from Ecuador. Всем привет! Меня зовут Женя, я представляю Молдову. Мне 19 лет. Şəhərindən sonra bütün heyət 2 günlük istirahət üçün Çinin ən məşhur turistik məntəqələrindən biri olan pandaların qorunduğu Bolong Milli Təbii Qoruğunda oldu. Belə bir ekzotik məkanda dincəlmək bütün heyətə xoş gəldi. Biz indi gözəlliklər məkanı Dijego ərazisindəyik. Dijego-nun bir hissəsi Tibet dağları ərazisində yerləşir və bildiyiniz kimi Tibet dünyanın ən gözəl, ən ekzotik və ən mistik məkanlarından biridir. Bugün bu gözəl mistik məkanda milli geyim nominasiyasında 3 iştirakçı seçiləcək.
Sevindirici hal onda oldu ki, bu səhnədə gözəllər milli geyimlərini Sevdə Ələkbərzadənin ifasında Sarı Gəlin xalq mahnısının sədaları altında nümayiş etdirdilər. Tibetdə ən yaxşı milli geyimlər nominasiyasının qalibləri
Rus, Hindistan və Finlandiya gözəlləri seçildilər. Qalibler pul mükafatı ilə yanaşı, hər il büdcə qor qraflığında dincəlmə şansı qazandılar. First of all, ni hao zhu zai go. My impressions are that it is a piece of paradise. Everything here is beautiful and there's so many words to describe and I could go on and on and I would definitely come back. Tibetin bir hissəsi olan bu ərazi, havası, məşhur Tibet adətləri və mətbəxi ilə bizi heyran etdi. Bu heyranlıq xüsusi Tibet aurası ilə də əlaqəli idi. Tez-tez dəyişən hava, hündür dağlar, meşələr, milli geyimlərində gəzən əhali, kosmogenetik musiqi Tibetdə özünə məxsus mistik bir aura yaradır. Tibetlər deyirlər ki, bu ərazidə göylə yerin arası açıqdır. Yəni, insanın dilindən çıxan bütün dualar göylərdə eşidilir və qəbul olunur. Müsabiqənin ən gərgin, ağır, eyni zamanda həlledici günləri Düccəqo'da keçdi. Qeyd etdiyimiz kimi, müsabiqə qalib olmaq üçün təkcə gözəlliyi əsas şərt deyildi. Dözümlülük, düzgün rəqabət aparmaq bacarığı qalibiyyətə aparan ən əsas faktordur. Saatlarla yol getməklə kübarcasına təmkinli olmaq, özünü həmişə formada saxlamaq isə gözəl şəxsi keyfiyyətlərdən xəbər verir. Çətinliklərə sinə gəlmək, gərgin iş rejiminə davam gətirmək qızların çoxu üçün çətin olurdu və getdikcə qızların daxili gücünü, şəxsi keyfiyyətlərini, üç dünyasını üzə çıxarırdı. Привет, меня зовут Лиза. Я представляю Кипр, остров Кипр. Всем привет. Hello, Азербайджан. My name is Tini and I'm from Denmark. Təbii ki, rəqabət gücləndikcə gözəlliyinə, ağlına arxalanan qızlar güclülər sırasına daxil olur, nisbətən zəiflər isə birinciliyin əldən çıxdığını hiss edirdilər. Əgər dünya gözəllik müsabiqələrində fiziki gözəlliklə ağıl, intellekt, insani keyfiyyətlər bir sırada durursa, hətta deyərdim ki, daha çox qiymətləndirilirsə, deməli, müsabiqədən kənar, yəni real həyatda da nisbi və ötəri olan fiziki gözəlliyə bir o qədər də əhəmiyyət verməli deyilik. İnanın ki, müsabiqədən sonra bir daha əmin oldum ki, qadını gözəlləşdirən onun zahiri gözəlliyi deyil, daxili zənginliyidir. Elə gözəllik müsabiqəsinin devizi də belədir. Qaliblərdən biri Finlandiya gözəlinin sevinci uzun sürmədi. Ailələrində baş verən faciə bütün heyəti kədərləndirdi. Əvvəlcə Fin gözəlinin bacısı uzun sürən xəstəlikdən sonra vəfat etdi. Arxasınca isə qardaşı bacısının vaxtsız ölümünə dözməyib özünə sui-qəsd etdi. Bu səbəbdən də Fin gözəli müsabiqəni yarımçıq qoyub vətəninə qayıtmalı oldu. Gərginliklə yanaşı, qızlar müsabiqə çərçivəsində bu təzadlar ölkəsini səyahət edib unudulmaz günlər keçirdilər. Dostlar qazandılar. Qızlar arasında qısqancılıq və rəqabət yaransa da bu intriqa səviyyəsinə qalxmadı. Oh,
şəhərimiz Şangri-La oldu. Dəniz səviyyəsindən 3000 metr hündürlükdə yerləşən bu şəhər ekzotik təbiəti və maraqlı bütpərəstlik məbədlərinə malikdir. Bu dəfə də biz Çinlilər bütün şəhərlərdə olduğu kimi özlərinə məxsus xüsusi təmtəraqla adət-ənənələri ilə qarşıladılar. I'm Mariola and I'm representing Albania. Lots of love from Albania. Hello Azerbaijan, I'm representing Romania and I want to say hello. Shangri-La'da ise ən yaxşı milli geyim nominasiyasının qalibi seçilməli idi. Beləliklə, ən yaxşı milli geyim nominasiyasının qalibi Kolumbiya gözəli oldu.
Congratulations, Colbert. Congratulations. Azerbaijan, I'm from Ethiopia. Hello, Azerbaijan. My name is Marie Dalin, and I'm here to represent Sweden. And I wish everybody good luck. İngilizce kızlar hakkında sosyi giydiler. Müsabakanın en genç iştirakçısı 15 yaşlı Gürcü gözeli, yaşça en büyük olanı ise 29 yaşlı Danimarka gözeliydi. En balaca boylu Bulgarya, en artık çekili fast foodlar ülkesinden olan Amerika gözeliydi. En çılgın xasiyyətli gözel Kolumbiyalı gözeliydi. Alışveriş azarkeşliyindən isə Finlandiya və Rumuniya gözəlləri sözün əsl mənasında əziyyət çəkirdilər. Ən şıltaq gözəl isə 19 yaşlı Yunanistan, ən dəliqanlı gözəl isə İspan gözəli idi. Həmçinin də müsabiqə iştirakçıları arasında xüsusi istidada malik olan qızlar da var idi. Oh,
just a good time. You're just a good time to spend. But if you feel like Beləliklə, ən yaxşı gecə geyimi nominasiyasının qalibi isə Moldova gözəli seçildi. Qırmızı rəng Moldova gözəli üçün düşərli oldu. İçimdə o qədər hisslər var ki, digər qızlarda da o qədər gözəl gecə geyimləri var idi ki, rəqabət o qədər güclü idi ki, amma ümid edirdim, nəhayət ki, bir qələbəm oldu. Şonun aparıcısı Gözəl xanımdan tədbirdən sonra müsahibə aldıq. SSTV kanalında işləyən aparıcı şouda vaxtını maraqlı keçirdiyini və qızların çox gözəl olduğunu bildirdi. Çinli xanımların nədən belə zərif olduqlarıyla maraqlandı. Nə düyü, nə də ət yemirəm. Bilirsiniz ki, Çində adətən düyü yiyilir, meyvə tərəvəz yiyirəm, idmanla və yoga ilə məşğul oluram. İçan şəhərində isə final şousu keçirildi. Qeyd edim ki, heç bir gözəllik müsabiqəsində qaliblər final günü müəyyən olunmurlar əslində. Bir ay ərzində jüri qızların gözəllikləri ilə yanaşı onların ağlını, intellektini, iş bacarığını, şəxsi və insani keyfiyyətlərini yoxlayıb bir qərara gəlirlər və beləliklə bir ay çəkən gərgin mübarizədən sonra qalib çıxan üç gözəl kim oldu? Beləliklə, bir ay çəkən gərgin mübarizədən sonra üçlük müəyyənləşdirildi. Üçüncü yerin sahibi Ekvador. Ekvador! İkinci yerin sahibi isə Özbəkistan gözəli oldu. Özbəkistan! Və Dünya Gözəli 2007 müsabiqəsinin qalibi isə Rus gözəli Yelena Patana seçildi. Beauty of Russia! Həmçində Azərbaycanı təmsil edən İradə Balaxanova Şərqi Avropa gözəli titulla layiq görüldü. Avropa gözəli adına Yunanistan gözəli, ən yaxşı milli kostyum nominasiyasına Kolumbiya, ən yaxşı çimərlik geyim nominasiyasına Montenegro gözəli, yaxşı yerişə isə Litva gözəli layiq görüldü. Həmçinin də digər nominasiyalara layiq görülən gözəllər oldu.
Салам, Азербайджан, я Елена, Beauty of the World 2007. А вы ожидали, Елена? Ожидали такого? Нет. Deyə bilmərəm ki, gözləyirdim. Amma mən də bütün qızlar kimi bir ay ərzində çalışırdım, işləyirdim və birinci olmaq mənim məqsədim idi. Nəhayət ki, məqsədimə çatdım və çox xoşbəxtəm. Assalamu alaykum, Azərbaycan. Mənim adım Veronikadır, 18 yaşım var və müsabiqənin ikinci yerinin qalibiyəm. Salam, Azərbaycan. Mənim adım Natali Munyozdur. Mən Ekvadoru təmsil edirəm. Dünya gözəli 2007 müsabiqəsində 3-cü yerin qalibi oldum və çox xoşbəxtəm. Çox sağ ol. Mən çox xoşbəxtəm, çox şadam. Heç gözləmirdim də. Bu mənim üçün sürpriz oldu. Mən xoşbəxtlikdən uçuram. Birinci yerin qalibi 22 yaşlı Yelena 2004-cü ildə Rostov gözəllik müsabiqəsinin qalibi olub. Və Rostov Dövlət Universitetinin hüquq fakültəsini bitirib. 9 ildir ki, model biznesində olan Yelena öz gözəlliyi ilə yanaşı, şəxsi keyfiyyətləri və ağlı ilə də jürinin rəğbətini qazana bildi. Yelena Potana müsabiqənin qalibləri ilə müqavilə və $50,000 məbləğində qonorarla mükafatlandırıldı. Qeyd edək ki, Çində bugün model biznesi sürətlə inkişaf edir və modelləri ən yüksək qonorar verən ölkədir. Və ümid edirik ki, Yelena gözəlliyindən və ağlından istifadə etməklə böyük pullar qazana biləcək. Hello and namaste Azerbaijan. I'm Biva and I'm representing Miss Nepal. Hello Azerbaijan. I'm Eliska and I'm from Slovakia. Hello. Hello Azerbaijan. I'm Agnieszka, I'm from Poland. And say hello. Verilişimizin əvvəlində söyləmişdim ki, bu verilişimizlə sizin gözəllik müsabiqələri haqqında olan təsəvvürlərinizi tamamilə dəyişəcəyik. Bugündən etibarən bilin ki, gözəllik müsabiqələri əslində şəxsi keyfiyyətlərin, ağıl və intellektin mübarizəsidir. Siz də əziz xanımlar bu mübarizəyə qatıla bilərsiniz. Arzuların üçün olması üçün gözəl olmaq şərt deyil. Some get the silver spoon and some get the heavy load. There's a man in a paper box, smiles whenever we walk by. Well, we just walk a little faster and stay there, but for the grace of God, go on. Just a little love, just a little love, a little love.